Rusiya qoşunları Ukrayna ərazisinə kütləvi hava hücumu edib, bu dəfə ölkənin 7 vilayəti raket və dron zərbələrinə məruz qalıb. Hücumların əsas hədəfi enerji obyektləri olub. 3 elektrik stansiyası zədələnib, enerji obyektləri ilə yanaşı mülki infrastruktur obyektlərinə də ziyan dəyib. Xarkovda təhsil müəssisəsinin ərazisi atəşə tutulub, nəticədə 3-ü azyaşlı olmaqla 5 nəfər xəsarət alıb. Kiyev vilayətinə endirilən raket zərbəsi nəticəsində 14 fərdi yaşayış evi dağılıb, 2 nəfər xəsarət alıb. Xersonda dəmiryolu vağzalı, Zaporojyedə isə yanğın söndürmə bölməsi və nəqliyyat vasitələrinə ziyan dəyib. Ukrayna hərbi hava qüvvələrinin məlumatına görə Rusiya tərəfi hücum zamanı ümumilikdə 55 raketdən və 21 ədəd kamikatsiya dronundan istifadə edib. 39 raket və 20 pilotsuz uçuş aparatının məhv edildiyi vurğulanır. Rusiya Müdafiə Nazirliyi Ukraynanın enerji obyektlərinə kütləvi hava zərbələri endirildiyini təsdiqləyib. Bütün təyin olunmuş hədəflər vuruldu deyə nazirlikdən bildirilib.